Sentyabr döyüşlərindən sonra Rusiya sülh məramlıları vasitəsilə Qarabağdan Ermənistana separatçı birliklər gətirilib. Bu məlumatı Hraparak qəzeti yayıb. Məlumata görə Ermənistana göndərilən dəstə Cermuk şəhərində yerləşdirilib. Bu birliklərə isə Qondarma rejimin Təhlükəsizlik Şurasının hazırki rəhbəri Çolke ləqəbli Ararat Melkumyan, Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Qrat Yesayan və xüsusi təyinatlıların komandiri Rolan Aydinyan rəhbərlik edib. Qəzet bu məlumatın sentyabrın 24-də Ermənistan rəsmiləri tərəfindən təkzib olunsa da, Araik Arutyunyanın Moskvaya getmədən öncə etdiyi çıxışı zamanı təsdiqlədiyini bildirib. Belə ki, 200 nəfərlik auditoriya qarşısında çıxış edən separatçı lider sentyabr döyüşlərindən dərhal sonra Ermənistana qoşun göndərdik sözlərindən istifadə edib. Bununla belə Arutyunyan qondarma rejimdə silahın olduğunu, amma Bakı ilə dialoqun həddən artıq vacib olduğunu sakinlərə çatdırıb. Qəzet həmçinin ötən bazar günü keçirilən görüşün yeni detallarını da açıqlayıb. Belə ki, Arutyunyan çıxışı zamanı Ermənistan hakimiyyət nümayəndələrinin ona Qarabağla bağlı aktiv fəaliyyət apardıqlarını və beynəlxalq strukturlara müraciət etdiklərini bildirib. Lakin Arutyunyan bu prosesə inanmadığını söyləyib. Separatçı lider verilən bəyanatların heç bir dəyər kəsb etmədiyini vurğulayıb. Bunun üçün Ermənistanın 26 il ərzində BMT Təhlükəsizlik Şurası qətnamələrini icra etməməsini nümunə göstərən Arutyunyan Azərbaycan üçün də son verilən bəyanatların heç bir əhəmiyyəti olmayacağını deyib. Qeyd edək ki, keçən bazar günü keçirdiyi görüşdə Arutyunyan həmçinin Rusiya sülh məramlılarına güvənməməli olduqlarını və separatçıların Bakı ilə birbaşa danışıqlara getməli olduğunu elan edib. O, yalnız bunun sayəsində Laçın yolundakı vəziyyətin yoluna qoyulacağını bildirib.